Əziz izləyicilərimiz, mən Nurlan, növbəti evimizin çəkilişindən sizi salamlayıram. Ramramay Turizm Agentliyinin rəsmi nümayəndəsi olaraq sizi bu evimizdə gözləyirik. Belə bir panorama görüntümüz var, çox mənzərəli bir evimizdir. Evimizin həyəti çiçəklərlə bəzədilmişdir, belə hər tərəf yaşıllıqdır və burada belə bir oturmaq üçün yeri var. Dağlıq bir yer olduğu üçün pillə-pillə şəklindədir həyətimiz. Burada belə pişiklərimiz var. Oxşatmaq istəsən. Anaları haradadır görən? Odur bax, anası da orada oturub. Öz kefindədir. Deməli, evimiz burdan çıxılır. İkinci mərtəbəsində qala biləcəksiniz. İnşallah. Kameraman qardaş, rəhmət olmasa gəlin. Evimizin sanitar qovşağı yuxarıda balkonda burada yerləşir. Normal səviyyədə remont olunmuşdur. İçərisini göstərə bilərsiniz. Zəhmət olmasa oturacaq istəyəndə göstərin. Və buradan da mənzərəmizi seyr edin. Səhər durduqda bax, buradan belə. Bütün silsilələr çox gözəl şəkildə görünür. Günəşin doğmasını izləyə bilərsiniz. Hal-hazırda günorta vaxtı çəkilişimizi etdiyimiz. İndi evimizi təqdim edirik. Evimiz də girərkən qonaq otağımızdır bura. Belə bir divan var. Aşağı hissəsi çəkilib. Bir nəfər yatmaq üçün təşkil edə biləcəyik. Burada belə bir mətbəximiz var. Normal şəkildə təmir olunmuş. Və paltar yuyan maşınımız, soyuducumuz, hamısı işlək vəziyyətdədir. Burada övladlarınız üçün 3 çarpayı, yaxud da qonağınız ola bilər və yaxud da ailə üzvlərinizin sayı çoxdursa, digər otağımızda da ayarlaya biləcəyik, inşallah. Burada da spalin otağımızdır. Spalin otağımızda 2 nəfər belə dəst bu şəkildə yata biləcək və burada da əlavə olaraq bir çarpayımız da var. Deməli, bizimlə bəyəndiyiniz evlərdən hansını seçirsinizsə, 055-950-5131 nömrəsinə zəng edərək əlaqə saxlayırsınız və səmimi söhbətdən sonra inşallah sizi buralara qonaq gözləyirik. Bizim doğma qaxımızdan sizə görüntüləri mən Nurlan təqdim elədim. İnşallah gələn çəkilişlərdə sizi salamlayacağım. Bizi izləməyi unutmayın. Allah razı olsun.